Xəbər verdiyimiz kimi, prezident İlham Əliyev Elmir Məmməd oğlu Bağrovu Saatlı rayonuna icra başçısı təyin edib. Konkret az yeni icra başçısının tərcüməli halını təqdim edir. Elmir Məmməd oğlu Bağrov aprelin 3-ü 1980-ci ildə Masallı rayonunun Hişkədərə kəndində anadan olub. 1986-cı ildə orta məktəbə getmiş, 1997-ci ildə Elşad Ağayev adına Hişgədərəkənd orta məktəbini əla qiymətlərlə bitirib, 1997-ci ildə 495 bal toplayaraq ən yüksək balla Bakı Dövlət Universitetinin Sosial Elmlər Fakültəsinin Politologiya ixtisasına daxil olub. 2001-ci ildə bu ixtisasın bakalavr pilləsini bitirərək həmin ildə Azərbaycan Respublikasının prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının Siyasi İdarəetmə Fakültəsinin Dünya Siyasi Prosesləri və Beynəlxalq Münasibətlərin nəzəriyyəsi ixtisası üzrə magistraturağa daxil olub. 2003-cü ildə Azərbaycan Respublikasının prezidenti yanında Dövlət İdarəetçilik Akademiyasının əyani doktoranturasına daxil olub. 2006-cı ildə bitirib. 2008-ci ildə Akademiyanın rektoru, əməkdar elm xadimi professor Seyfətdin Qəndilovun elmi rəhbərliyi ilə Xəzər regionunda Azərbaycanın milli mənəviyyi prioritet istiqamətləri adlı doktorluq dissertasiyasını müdafiə edərək Respublikada en genç siyasi elimler üzere felsefe doktoru ilmi adı alıp 2004. ilden İdar Aliye Fondunun Azerbaycan Az Lahyesi'nin koordinatörü olmuş 2005. ilde Heyder Ali Fondunun Humanitar Programlar Departamentinin aparıcı mütəxəssisi vazifesinden, 2014. ilde Humanitar proqramlar departamentinin rəisi vəzifəsinə də yüksəlib. 2014-cü ildə Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında Dövlət Bayrağı Kompleksi İdarəsinin aparat rəhbəri 20 aprel 2016-cı il tarixində Azərbaycan Respublikası Prezidentinin Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında Dənizkənarı Bulvar İdarəsinin əsasnaməsinin ve strukturunun teslik edilmesi, aparatının işçilerinin say haddinin müeyyen edilmesi barədə fermanından sonra Azerbaycan Respublikasının Nazirlər Kabineti yanında Deniz Kənarı Bulvar İdarəsinin aparat rehberi vəzifəsində çalışır. Siyasi elmlər üzrə felsefe doktoru Elmir Bağrov 2009-cu ildə Azərbaycan Respublikasının prezidenti yanında Devlet İdarecilik Akademiyası'nın siyasi idare etme ve politoloji kafedrasında müellim ve 2012. ilden beynin halk münasebetler ve harici siyaset kafedrasında baş müellim vazifesinde çalışmıştır. 2017. ilden Azerbaycan Respublikası'nın prezidenti yanında Dövlet İdarecilik Akademiyası'nın dasyentidir. Ondan artık beynalxalq elmi konferansların iştirakçısı ve meruzatçısı olup, 24 elmi megalesi Respublika ve Xarici Elmi Jurnallarda neşr olunub.